Bir müddət öncə Dövlət Təhlükəsizlik Xidmət tərəfindən həbs edilən icra başçılarının iş otaqlarından çıxan kartları yəqin ki xatırlayırsınız. Sosial işçilərə məxsus kartlardan söhbət gedir. Həbs edilən icra başçıları həmin işçilərin də kartlarındakı vəsaiti mənimsəməkdə ittiham edilirdi. Əməkdaşlarımız paytaxtda iş başında olan, kartları da özlərində olan sosial işçilərlə həm söhbət olub, onların hansı işlərə cəlb edildiyi ilə maraqlanıb. Şamil Məmmədiyarov paytaxtın Xətai rayonunda ictimai işlərə cəlb edilən şəxslərdən biridir. Deyir ki, rayon ərazisində aparılan abadlıq quruculuq işlərində öz əməyini əsirgəmir. Şamil dayı kimi 1400 sosial işçi Xətai rayonunda ictimai işlərə cəlb edilib. Kimi parklara qulluq edir, kimi ağac əkir, kimi də təmizlik işlərini görür. Kartla pul alırıq, 240 manat maaşımızdır. Nə işlər görürsünüz burada, nə işlər? Yaşıl ağac əkirik, yaşıl torpaq yayırıq, yaşıllıqla da. Başım. Nə qədər vaxt işləyirsiniz? Mən oca bir 5 ay yarım. Hər ayda o pulu alırsınız. Ha, hər ay pulumuzu alırıq. Kart özümüzdədir, 241 manatlı maaş aldıq da, məşğulluqda. Nə işlə cəlb olmuş, nə işlə gəlir? Fəhlə işi, fəhləçilik, bir de bu torpaq işidir, nəm qazmaq, tökmək, planirovka edirik, nəm... Sonra bir burada əkinçilik zad gelir, əkin işləri. Yaşıllıqlara qulluqların göstərməsi, ağaçlara qulluqların, agrotexniki qulluqların göstərməsi, yaşıllıqların suvarılması işləridir, o cümlədən mütəmadi olaraq rayon ərazisində keçirilən dezinfeksiya işlərində onlardan yəni cəlb olunur. Sosial işlərə cəlb olunur. Onlar ki, hansı ki deməli evdə olan yaşlı, axıl insanlara hər hansı bir xidmətin göstərməsi üçün. Hazırda paytaxtın Xətai rayonu ərazisində əsas küçə və prospektlərdə yenidən qurma işləri görülür. Sosial işçilərin də əməyi ilə yaşıllıq zolaqları artırılır. Ağaclar əkilir. Yollar və piyada yolları təmir edilir. Həmçinin yol kənarlarındakı yöndəmsiz tikililər sökülərək müasir yaşayış obyektləri ilə əvəz edilir. Abad həyətlərin salınmasıdır. Və bu abadlıq quruculuq işlərində də eləcə də deməli küçə və prospektlər boyu abadlıq işlərinin aparılmasıdır. Oradan da bir Məzar Rüstəmov küçəsidir. İndi hal-hazırda ümumiyyətlə 14 ünvanda həm həyətlərdə, həm də yollarda bax belə bir quruculuq işləri gedir. İşsizin dostu proqramı çərçivəsində 40 minədək işsiz və iş axtaran şəxs haqqı ödənilən ictimai işlərə cəlb edilib. Dost iş mərkəzi tərəfindən icra olunan proqrama cəlb edilənlərin hər biri ilə əmək müqaviləsi bağlanılır və elektron sistemdə qeydiyyatdan keçirilərək rəsmiləşdirilir. Cəfər Talıb, Samir Göylərli, Orxan Şükür, Space. Məhz bu xəbər